sonda bir söz eşidirsən, sən dostunu tanımırsan. Sən belə deyək də, il arası bir sözümüz var da, sən dostunla düşmənini tanımırsan. Necə edək ki, bu sözü eşitməyək? Hansı adımlar ataq ki, yanlış da olmasın? Necə tanıyaq, necə bilək və bu sözü eşitməyək? Aydın, bu sizin sualınıza Həzrət Əli Aleyhisselamın belə bir kəlamı var ki, Həzrət buyurur ki, Allahım, məni dostlarımdan qoru, mən özümü düşmənlərimdən qoruyaram. İnsan elə bir varlıqdır ki, həmişə onun öz ürəyini açacaq, sözünü söyləyəcək. İnsan sözünün bir neçə mənası var, əzizlərimiz bilər. Bəziləri deyir, ünsiyyət quran, bəziləri unutqan. Hər iki məna insanda öz əksini tapmış. Yəni, biz həyatı boyu o qədər hadisələrlə qarşılaşırıq. Əgər o hadisələrin hamısı bizim yadımızda qalmış olsa, biz insan olaraq həyatda qala bilmərik. Bəzən görsən, bir hadisə ilə qarşılaşırsan, həmin hadisə günlər belə yadına düşdükdə sən çox pil hallara, dözülməz ağrılara belə. İnsan, əgər unutqan anlamı ilə götürsək, insanın o gördükləri, qarşısına çıxdığı unutqanlıq Allahın insana bir nemətidir, lütfüdür və üns mənasında götürmüş olsa, yeganə varlıq insandır ki, heç tanımadığı bir insanla yol yoldaşı olursan, görsən ondan danışırsan, dostlaşırsan, münasibət qurursan və həmişə də insan öz sözünü kiməsə demək, yəni bir dostla ehtiyacı var. Həmişə insanın daxilində paylaşacaq, bölüşəcək kimsəyə ehtiyacı var. Amma məsumlarımızın xüsusilə Həzrəti Əli ibn Əbi Talib əleyhissalamın tövsiyəsi budur ki, dostunla o qədər yaxın olub bütün sirlərini ona vermə. Çünki bir gün dostun sənin düşmənin ola bilər və sənin sirlərindən xəbərdar olub elə səni zərbə vuran, səni qətlə yetirəcək yeganə bir insan ola bilər. Və düşmən olduğun insanla o qədər kin, küdurət, nifrətlə davranma ki, bir gün o sənin yaxın dostun ola bilər. Sən ona qarşı etdiyin ifadə və hərəkətlərdən hər dəfə qarşılaşanda xəcalət hissi keçirib, utanc hissi keçirə bilərsən. Həzrət Əli Aleyhisselamın kəlamlarının birində var, buyurub ki, Allahım, məni dostlarımdan qoru, düşmənlərimdən özüm özümü qoruyaram. Həmişə insan düşməndən ehtiyatını saxlayır, yaxın bildiyin dost belə insana zərbələr vurur, heç gözləmədiyin bir andan. Ona görə biz o ki sual verdik ki, necə edək bundan qurtula, bəli, dost seçim mühümdir. Əsas məsələlərdəndir ki, onun dininə görə, davranışına görə, onun əməlinə görə ondan dostluq etmək lazım. Amma qarşı tərəfin sənə münasibəti artıq səndən asılı deyil, ondan asılıdır. Bəzən də məsumlarımız bizə tövsiyə edib ki, biri ilə dost olduqda onun xətrinə dəyək. Əgər o səni bağışlaya bilsə, yüngül bir məsələni aşıra bilsə, keçə bilsə, ola bilər həyatı boyu elə bir sən bilmədən, heç sənin səhvin olmadan o elə bilər ki, müqəssirsən, sən səhv səndədir və onu sənə keçəcək eləyə bilməz. Ona görə dost dosta keçməyi bacarmalıdır. Səhvi olduqda onu keçməklə yanaşı, dostluğunu Allah yanında daha da etibarını, güvənini qazana bilər. Və mən sonda Allahımdan diliyərdim ki, Allah bizi dostlarımızla Allaha xatir, Əhl-i Beytə xatir, dost olmağı nəsib etsin. İnşallah. Demək, Hacı, belə çıxır ki, nə qədər ki, bu həyatda yaşayırıq, biz o sözlərlə hər zaman rast gələ bilərik. Rast gələcəkdə belə çıxır ki, yəni insan özünü düzəldə bilər dost olaraq, amma qarşı tərəf sadiq deyilsə, dürüst deyilsə, baxmayaraq sənin niyyətin safdır, dostluğa qarşı təmənnasız, umacaqsız, hətta bir çox sağ ol, təşəkkür edirəm ifadəsini belə ummadığınız halda mümkündür ki, o insan sizə nankorluq eləsin, bir dost olaraq heç dostluğa layiq də olmasın. Bu mümkündür. Allah razı olsun dəyərli fikirlərinizə görə. Təşəkkür edirəm, hacım.